sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Azərbaycan televiziyasında xəbər vaxtıdır. Hər vaxtınız xeyir olsun. Əvvəlcə anonslarımızı təqdim edirik. Prezident İlham Əliyev Albaniya Respublikasına dövlət səfərinə getdi. Birinci vitse-prezident Mehriban Əliyeva xoşməramlı səfir kimi fəaliyyətinə xitam verilməsi üçün UNESCO-nun baş direktoruna məktub ünvanladı. Fransa senatının qarşısında Azərbaycan əleyhinə qətnamənin müzakirəsinə etiraz olaraq aksiya keçirildi. Aksiya iştirakçıları təfərrüatları ASTV xəbərin Fransadan birbaşa bağlantısında danışacaqlar. Kiyevin mərkəzi vuruldu. Təfərrüatları ASTV xəbərin hadisə yerindən birbaşa bağlantısında olacaq. İranda etirazlar səngimir. Dünya ölkələri də İrana qarşı təzyiqləri artırır. Təfərrüatları ASTV xəbərdə. Türkiyədə törədilən terrorla bağlı həbs olunanların sayı artıb. Araşdırmalar isə davam edir. Türkiyədəki xüsusi müxbirimiz son məlumatları hadisə yerində canlı yayımda çatdıracaq. Yenə Bakıya yağış yağır. Və yenə də problemlər yaşanır. Yol eyni yoldur. Demək olar ki, avtomobil sayı eynidir. Yağışın yaşatdığı problemlər nə vaxt bir dəfəlik həllini tapacaq? Ölkə üzrə istiliyin verilməsi təmin olundu. Mülkiyyətçilər tərəfindən işlərin başa çatdırılması təmin olunmamışdır. Monitorinqlər zamanı istilik sisteminin təmini ilə əlaqədar hansı problemlər aşkarlandı? İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev bugün Albaniya Respublikasına dövlət səfərinə gəlib. Tiranaya enər enməz onun təbii gözəllikləri göz oxşuyur. Dağların əhatəsində yaşıllıqlara bürünmüş şəhərə bu il hələ qış gəlməyib. Albanlar öz ölkələrini Şipri, yəni Qartallar diyarı adlandırırlar. Tarixin müxtəlif dövrlərində müxtəlif imperiyaların əsarəti ilə üzləşmiş Albanlar bununla belə heç bir halda assimilyasiya məruz qalmayıblar. Nəhayət, 1912-ci ildə Albaniya milli identikliyini milli dövlətçiliklə möhkəmləndirib. Növbəti ilə Azərbaycan və Albaniya diplomatik münasibətlərin qurulmasının 30-cu ilini qeyd edəcək. İki ölkə arasında əməkdaşlıq, ikitərəfli əlaqələr və Bakı və Tiranın bir-birini beynəlxalq təşkilatlar çərçivəsində dəstəkləməklə yanaşı, enerji sahəsində əməkdaşlıqla yeni fazaya keçib. 2020-ci ilin sonundan Cənub Qaz Dəhlizinin sonuncu segmenti olan TAP-ın işə düşməsindən sonra Azərbaycan qazının Avropa macərası başlayıb və Albaniyada alıcılar sırasına daxil olub. 7 ölkənin Azərbaycan, Gürcüstan, Türkiyə, Albaniya, Yunanistan, Balqaristan və İtaliyanın iştirak etdiyi uzunluğu 3500 km ümumi dəyəri təxminən 40 milyard dollar olan Cənub Qaz Dəhlizi layihəsi bugün Avropanın enerji təhlükəsizliyində strateji amildir. Ancaq qoza qitənin artan ehtiyacı və Azərbaycanın siyasi iradəsi, potensialı, etibarlı tərəfdaş olması və yeni bazarlara çıxmağa maraq göstərməsi bu coğrafiyanı və həcmi genişləndirməyə imkan yaradır. Biz bu tarixi layihəni icra etmiş ölkələrdən ibarət olan komandayıq. Hesab edirəm ki, bugün Cənub Qaz Dəhlizi və xüsusilə də Trans-Adriatik Boru Kəmərinin əhəmiyyəti daha qabarıq görünür.
Azərbaycanın müəllifi olduğu bu nəhəng enerji infrastrukturu hazırda dünyada inkişaf etdirilən, genişləndirilməkdə olan ən kompleks təbii qaz boru kəmərləri zənciri kimi qiymətləndirilir. Faktiki olaraq, istər mövcud və potensial alıcılar, istərsə də tədarükçü olaraq Azərbaycan tapın şaxələndirilməsində maraqlı görünür. Albaniya və Azərbaycan isə yalnız enerji sahəsində yox, bir çox istiqamətlərdə əməkdaşlığı genişləndirməkdə, mövcud olan siyasi dialoqu iqtisadi sahəyə transformasiya etməkdə iddialıdır. Tirana şəhərinin Beynəlxalq Hava Limanında Prezident İlham Əliyevin şərəfinə fəxri qaral dəstəsi düzülmüşdü. Dövlətimizin başçısını Albaniyanın başnazirinin müavini, infrastruktur və energetika naziri xanım Belinda Balluko və digər rəsmi şəxslər qarşıladılar. Bugün Prezident İlham Əliyevin Albaniyanın paytaxtı Tiranadakı Briqada Sarayında rəsmi qarşılanma mərasimi olub. Azərbaycanın və Albaniyanın dövlət bayraqlarının dalğalandığı meydanda Prezident İlham Əliyevin şərəfinə fəxri qaraul dəstəsi düzülmüşdü. Fəxri qaraul dəstəsinin rəisi Azərbaycan Prezidentinə raport verdi. Azərbaycanın və Albaniyanın dövlət himləri səsləndi. Prezidentlər fəxri qaraul dəstəsinin qarşısından keçdilər. Azərbaycan nümayəndə heyətinin üzvləri Prezident Bayrambi Qaya, Albaniyanın dövlət və hökumət nümayəndələri isə Prezident İlham Əliyevə təqdim edildi. Dövlət başçıları birgə foto çəkdirdilər. Azərbaycan Prezidenti İlham Əliyev Fəxri Qonaqlar kitabına ürək sözlərini yazdı.
Sonra Tirana'da Azərbaycan Prezidenti İlham Əliyevin Albaniya Respublikasının Prezidenti Bayram Begayla təkbətək görüş oldu. Təkbətək görüşdən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Albaniya Respublikasının Prezidenti Bayram Begay mətbuata bəyanatlarla çıxış ediblər. Hörmətli Prezident Əliyev, əziz dostlar, hörmətli iştirakçılar. Bugün mən Azərbaycan Prezidenti Cənab İlham Əliyevi burada, Tiranada böyük məmnunluqla qəbul edirəm. Cənab Prezident, bizim dəvətinizi qəbul etdiyinizə, bizimlə apardığınız məhsullar əməkdaşlığa görə təşəkkürümü bildirmək istəyirəm. Bu əlaqələrinin tarixində ilk mühüm dövlət səfəridir. Azərbaycan Prezidenti ölkəmizə səfər edir və belə yüksək səviyyəli səfər münasibətlərimizin inkişaf etdirilməsində, xalqlarımız arasında əməkdaşlığın genişləndirilməsində qarşılıqlı iradəmizin təzahürüdür. Ölkələrimiz arasında aparılan diyaloga görə dərin təşəkkürümü bildirirəm. Cənab Prezident, çox yaxşı haldır ki, siz bugün ölkəmizdəsiniz. Əslində, bu qarşılıqlı maraq doğuran əməkdaşlığın yeni sahələrini açır. Albaniya ilə Azərbaycan arasında diplomatik əlaqələrin qurulmasının 30-cu il dönümünü qeyd edilməsinə gəldikdə, 2023-cü ildə biz əməkdaşlığımızın daha intensiv mərhələsinə qədəm qoyacağıq. Biz burada Azərbaycan həftəsini keçirmək niyyətindəyik. Əslində, bu tədbir ölkənizin mədəni baxımdan burada təşviq olunması üçün önəmlidir. Biz həmçinin burada ölkənizin səfirliyinin açılması ilə əlaqədar iradəsini bildirdiyinə görə Azərbaycan tərəfinə minnətdarıq və həmin addım ölkələrimiz arasında əməkdaşlığın yaxşı təzahürüdür. Bugün aparılan müzakirələr xüsusilə vacibdir, çünki biz gələcək üçün yeni istiqamətləri müəyyən edirik, bizim üçün maraqlı olan sahələri təyin edirik. Bununla qeyd etmək istərdik ki, birgə komitənin iclası əlaqələrimizi daha da möhkəmləndirə bilər. Bununla da Albaniya, enerji, infrastruktur, turizm, kənd təsərrüfatı və sənaye sahələrində əməkdaşlığın genişləndirilməsində olduqca maraqlıdır. Əlbəttə ki, enerji sahəsində İon-Adriatik boru kəməri Albaniya, Montenegro, Xorvatiyanı birləşdirərək ölkələrimizin geosiyasi əhəmiyyətini artırır və regional, o cümlədən Avropa səviyyəsində qaz təchizatının şaxələndirilməsini nümayiş etdirir. Bilirik ki, bu sahədə ölkənizin sərmayə qoyuluşu baxımından təcrübəsi var. Albaniya həmçinin öz ərazisində transit imkanlarından istifadəsinə çox açıqdır və hazırdır. Qaz infrastrukturumuzun bu məqsədlə tam istifadə olunmasını mümkün hesab edirik. Bu sahədə daha böyük nəticələrin əldə olunmasını səmiyyətlə arzu edirik. Beləliklə, biz əməkdaşlığımızın yeni yollarını açırıq və bu məqsədlə Azərbaycan tərəfinin göstərəcəyi səylərini alqışlayırıq. Kimişcə, birgə işləyərək öz imkanlarımızı səfərbər edə biləcəyik və daha da genişləndirəcəyik. Əslində, turizm ölkələrimizin iqtisadiyyatlarının digər mühüm sahəsidir. Azərbaycan uğurlu təcrübəni özündə əks etdirir. Biz bundan yararlana bilərik. Mən cənab prezidentə bəyan etdim ki, bu sahədə Azərbaycan tərəfindən qoyulacaq sərmayələri yüksək dəyərləndirərdik. Eyni zamanda mədəniyyət sahəsində birgə işləməliyik ki, xalqlarımız bir-birinə daha yaxın olsun, tanısın. Bununla bağlı iki tərəf arasında yeni sazişlər imzalana bilər. Bilirik ki, mədəniyyət və incəsənət sahəsinə aid olan minlərlə eksponatlar nümayiş etdirilə bilər. Azərbaycan Prezidenti İlham Əliyev,
Cənab Prezident, mən sizə bildirdim ki, bu irsimizin qorunmasına tövbə verəcəkdir. 2019-cu ildə baş vermiş zəlzələdə də göstərilən yardımı yüksək dəyərləndiririk. İstərdik bildirək ki, Ukraynada gedən müharibə və onun nəticələrinə gəldikdə biz ümumi mövqədən çıxış edirik. Diplomatiya və dialogiyaya doğru aparan əsas yoldur. Për kujdesin që TAP ka treguar për ruajtjen e trashëgimisë sonë kulturore gjatë punimeve të projektit, por edhe për ndihmën e qeverisë së Azerbajxhanit. Bu həmçinin Cənub Qafqaz və digər bölgələr üçün də vacibdir. Albaniya hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib və BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinin icra olunmasına öz dəstəyini verib. I konfirmova President Aliyev se politika jashtme e Shqipërisë mbështet paqen afatgjat në rajonin e Kaukazit. Ukraynadakı müharibəyə gəldikdə bəyan edirəm ki, biz Ukraynanın ərazi bütövlüyünü dəstəkləyirik və istəyirik ki, bu məsələ sülh yolu ilə beynəlxalq hüquq normaları əsasında öz həllini tapsın. Mən həmçinin bildirdim ki, ölkələrimiz arasında beynəlxalq təşkilatlarda, BMT-də, Avropa Şurasında məhsuldar əməkdaşlıq aparılır. Me kënaqësi ndam qëndrimin tonë të përbashkët për luftën në Ukrainë, se ne mbështesim integritetin territorial në Ukrainë. BMT Təhlükəsizlik Şurasına, Albaniyanın namizədliyinə, o cümlədən ATƏT-in sədrliyinə dəstək verilməsi ilə bağlı müraciət etdim. Əlbəttə ki, bu baxımdan namizədliyə gəldikdə bizim əməkdaşlığımız gələcəkdə də davam etdirilməlidir. Digər məsələlərə gəldikdə, mən Cənab Prezidentə bildirdim ki, Kosova Albaniya üçün çox əhəmiyyətlidir və bu nəinki sabitlik və bütün regionun tərəqqisi üçün vacibdir. Bashkëpunimin e treguar gjatë kryesimit shqiptar të OSBE-s, apo dhe mbështetjen tonë për kandidaturën e Azerbajxanit për Expo 2025. Parlamentlər arası əməkdaşlığa gəldikdə, Albaniya və Azərbaycan arasında dostluq qrupları fəaliyyət göstərir. Bu istiqamətdə atılacaq addımlar çox ola bilər. İstərdik ki, parlamentlərimiz bir-biri ilə sıx əməkdaşlıq etsinlər. Stabiliteti dhe përparimi demokratik i Kosovës është rëndësishëm jo vetëm për ne, por për qëndrueshmërinë dhe përparimin e gjithë rajonit tonë. Yekun olarak bildirmek istəyirəm ki, bizim iki tərəfli münasibətlərimizə gəldikdə gedəcəyimiz yol və əldə edəcəyimiz nəticələr çoxdur. Hapat të tjerë që krijojnë mundësinë për intensifikim të bashkëpunimit mes dy parlamenteve tona. Në përfundim, buna görə mən dostluq əlaqələrimizə, ölkələrimiz arasında münasibətlərə çox yaxşı gələcək arzu edirəm. Promisia dhe bashkëpunimi deritanishëm janë premisa shumë të mira. Cənab Prezident, gəldiyinizə görə çox sağ olun. Bir daha Albaniyaya xoş gəlmisiniz. Çox sağ olun, Cənab Prezident. Për vizitin tuaj dhe jeni gjithmonë i mirë pritur në Shqipëri. Hürmetli Cənab Prezident, hürmetli hanımlar ve cənablar, ilk növbədə Cənab Prezident, dəvətə və göstərdiyiniz qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Gözəl ölkənizdə mən ilk dəfəyəm. İlk dəfə səfər edirəm və burada olmağımdan çox məmnunam. Əminəm ki, bu səfər Albaniya-Azərbaycan əlaqələrinin inkişafına güclü təkan verəcək. Biz sizinlə bugün təkbətək görüşdə bir çox məsələləri müzakirə etdik və əmin olduğumuzu bildirdik ki, gələcək yaxın əməkdaşlıq üçün çox gözəl imkanlar vardır. Siyasi dialoga gəldikdə, Albaniya prezidentləri əvvəlki illərdə Azərbaycana dəfələrlə səfər etmişdilər. Bu il keçmiş prezident Meta Azərbaycanda səfərdə idi. Eyni zamanda bu ilin aprel ayında başnazir Edi Rama da bizim qonağımız idi. Və bugün mənim səfərim onu göstərir ki, siyasi diyaloğun çox gözəl təzəhürləri var və çox güclü dinamizm var. Yəni, bu sıx siyasi təmaslar əlbəttə ki, bizim niyyətimizi göstərir, bir-birimizə olan marağı göstərir. Eyni zamanda imkan verir ki, çox önəmli məsələlər müzakirə edilsin. Beynəlxalq təşkilatlardakı uğurlu əməkdaşlığımız da bizim əlaqələrimizi gücləndirir. Siz qeyd etdiniz ki, Albaniya həmişə Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib və bu dəstək həmişə qarşılıqlı olub. Biz bunu çox yüksək qiymətləndiririk. Həm işğal dövründə, həm 2-ci Qarabağ müharibəsi dövründə Albaniya rəsmilərinin bəyanatları Azərbaycanın ərazi bütövlüyünə
gösterilen desteği biz çok yüksek kıymetlendiririk. Biz 2. Qarabağ müharibəsinin nəticəsi olarak öz əzəli torpaqlarımızı işğalçılardan azad etdik. Beynəlxalq hüququ, ədaləti bərpa etdik. Siz BMT Təhlükəsizlik Şurasının qətnamələrinə toxundunuz. Qeyd etməliyəm ki, bu qətnamələr 1993-cü ildə qəbul edilmişdir. Ancaq 27 il ərzində bu qətnamələr icra edilmirdi. Ermənistan bu qətnamələrin icrasına maraq göstərmirdi, faktiki olaraq məhəl qoymurdu. Beynəlxalq ictimaiyyət isə, beynəlxalq birlik isə sadəcə olaraq buna göz yumurdu və Ermənistana hər hansı bir sanksiyalar tədbiq edilməmişdi. Baxmayaraq ki, dəfələrlə Azərbaycan məsələ qaldırmışdır ki, Ermənistana qarşı sanksiyalar tətbiq edilsin, Ermənistan cəzalandırılsın, çünki 20% Azərbaycan ərazisini işğal etmək böyük cinayətdir və işğal edilmiş torpaqlarda qanunsuz məskunlaşma aparmaq hərbi cinayətdir. Orada törədilmiş dağıntılar faktiki olaraq o torpaqları tamamilə cansız edib. Mən sizə məlumat verdim ki, 67 məsciddən ermənilər işğal dövründə 65-ini yerlə yeksan etmişlər, qalan 2 məsciddə isə heyvan, inək, donuz saxlamışlar və bütün müsəlmanların hisslərinə toxunmuşlar. Biz tək başına bu məsələni həll etdik, ədaləti bərpa etdik və indi azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır və biz bu torpaqlara qayıtmışıq və bu torpaqlara həyat qayıdır. Xalqımız üçün, dövlətimiz üçün əsas olan məsələdə ölkənizin bizə dəstək verməsi əlbəttə ki, bizim üçün çox önəmlidir və bir daha buna görə sizə təşəkkürümü bildirmək istəyirəm. Mən sizin fikrinizə qoşuluram ki, iqtisadiyyat və sənaye üzrə yaradılmış müştərək işçi qrup tezliklə birinci iclası keçirtməlidir. Çünki müzakirə ediləsi məsələlər çoxdur. Biz bugün sizinlə qaz sahəsində əməkdaşlıq haqqında danışdıq, həm əldə edilmiş nailiyyətlər haqqında fikir mübadiləsi apardıq, görüləcək işlər haqqında. Ancaq enerji sektorundan başqa da əməkdaşlıq üçün çox yaxşı imkanlar var. Qarşılıqlı sərmayə qoyuluşu, Albaniya və Azərbaycan şirkətlərinin birgə fəaliyyəti, birgə müəssisələrin yaradılması, turizm, kənd təsərrüfatı, müasir texnologiyalar sahəsi. Bütün bu sahələr, bilirəm ki, sizin ölkəniz üçün və bizim üçün də prioritet təşkil edir. Ona görə bu istiqamətlər üzrə əminəm ki, biz inamla addımlayacağıq. O ki, qaldı qaz təchizatı məsələlərinə Azərbaycan və Albaniya TAP layihəsinin üzvləridir və Cənub qaz dəhlizinin icrasında bizim ölkələrimiz çox önəmli rol oynayıblar. Azərbaycanın və Avropa İttifaqının sədriliyi ilə bugünə qədər keçirilmiş bir çox Cənub qaz dəhlizi məşvərat şurasının toplantılarında Albaniya nümayəndələri həmişə çox fəal iştirak etmişdilər və bugün Azərbaycan qazı Avropanın enerji təhlükəsizliyinə də öz töhfəsini verir. Bu ilin iyul ayında Azərbaycanla Avropa Komissiyası arasında enerji sahəsində strateji əməkdaşlıq üzrə anlaşma memorandumu imzalanmışdır. Və bu memorandum əsasında biz 2027-ci ilə qədər Avropaya gedən qaz təchizatını 2 dəfə artırmaq fikrindəyik. Və təbii ki, bu qaz Albaniya üzərindən keçəcək və beləliklə Avropanın enerji təhlükəsizliyinə əlavə dəstək və tövhə veriləcəkdir. Bizim qaz ehtiyatlarımız çox zəngindir. Və hal-hazırda həm TAP, həm TANAP qaz kəmərlərinin 2 dəfəyə genişləndirilməsi məsələsi müzakirə olunur. Yəni, bu layihə Cənub qaz dəhlizi cəmi 2 ilə yaxındır ki, istismardadır, amma artıq hər iki kəmərin, Cənub qaz dəhlizinin ayrılmaz hissəsi olan bu
her iki kəmərin genişlendirilmesi müzakirə olunur. Yani bu onu gösterir ki, buna büyük ihtiyaç var, tələbat var. Ve Azerbaycan Avropa İttifaqı rəsmiləri tərəfindən etibarlı tərəfdaş kimi artık tanınır ve qiymətləndirilir. Ve elbette ki, biz de bu məsuliyyəti yaxşı başa düşürük. Eyni zamanda biz sizinle bugün Albanya'da qaz təsərrüfatının inkişafına verə biləcəyimiz tövhə haqqında da danışdıq. Bu məsələ ilə bağlı bizim fikirlərimiz var. Albaniyada bugünə qədər qaz şəbəkəsi yaradılmamışdır. Azərbaycan bu sahədə də iştirak edə bilər, investor kimi iştirak edə bilər və biz buna hazırıq və bugün bu məsələni və digər energetika sahəsi ilə bağlı olan məsələləri bundan sonra da müzakirə edəcəyik. Bir də bir məsələdə toxunmaq istəyirəm. Azərbaycanın NATO ilə sıx əməkdaşlıq platforması var. Biz uzun illər Əfqanistanda NATO-nun əməliyyatlarında fəal iştirak etmişdik. Demək olar ki, NATO-ya üzv olmayan ölkələr arasında birincilər sırasındaydık ki, biz sülh məramlı missiyaya qoşulduq və Əfqanistandan çıxan son iki ölkə arasındayıq. Son iki ölkə Türkiyə və Azərbaycan idi. Bütün qalan NATO üzvləri bizdən qabaq oradan çıxmışlar. Yəni, nəyi demək istəyirəm? Yəni, bu da bizim məsuliyyətimizin təzahürüdür. Və Albaniyada NATO-nun üzvü kimi NATO-Azərbaycan əlaqələrinə həmişə böyük dəstək vermişdir. Buna görə də mən sizə minnətdaram. Və çıxışımın sonunda artıq mətbuat qarşısında sizi Azərbaycana rəsmi səfərə dəvət etmək istəyirəm. Bir daha dəvətə və qonaqpərvərliyə görə təşəkkürümü bildirirəm. Sağ olun. Sonra Azərbaycan Prezidenti İlham Əliyevin Albaniya Respublikasının Prezidenti Bayram Begayla rəsmi lanç əsnasında geniş tərkibdə görüş oldu. Bugün Prezident İlham Əliyev Tirana'da Madi Albaniya abidəsini ziyaret edib. İki metrlik Mazi Albaniya abidəsi 1971-ci ildə ucaldılıb. Milli Qəhrəmanlar Xiyabanında yerləşən abidə Albaniya uğrunda canını qurban verərək həlak olmuş əsgərləri qoruyan bir ananı təmsil edir. Ana heykəli əlində dəfnə çələngi və ulduz tutub.
Abidə 3 metrlik postament üzərində ucaldılıb. Postamentin üzərində vətən şəhidlərinə əbədi eşq olsun sözlər yazılıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin bugün Albaniya Respublikasının Başnaziri Edi Rama ilə təkbətək görüşü olub. Bununla bağlı hazırlanan geniş reportaja Astavi Xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Prezident İlham Əliyevin şərəfinə Albaniya Respublikasının Başnaziri Edi Rama tərəfindən nahar verilib. Və indi biz Tiranaya bağlanırıq. Əməkdaşımız Vüsal Mətləb, dövlət başımızın Albaniya səfəri ilə bağlı məlumatları bizimlə birbaşa bağlantıda çatdıracaq. Salam Vüsal, buyurun, eşidirik sizin. Axşamınız xeyir sizi və tamaşaçılarımızı Albaniyadan, Tiranadan salamlayırıq. Bakı vaxtı ilə axşamdır, Tirana vaxtı ilə isə hələ günəş batmayıb. Bugün Tiranada hava mülayimdir, təxminən 18-19 dərəcə istilik var, ancaq deməliyik ki, sərt qış hələ irəlidədir və Albaniya bütün Avropa kimi sərt qışa hazırlaşmaqdadır. Necə hazırlaşmaqdadır Avropa? Ümumiyyətlə, enerji böhranından əziyyət çəkir, xüsusilə yeni geosiyasi şərtlər altında Rusiyanın qaz idxalını azaldacağı halda xüsusilə kritikləşəcəyi aydındır vəziyyətin və bu fonda Avropa, xüsusilə Şərqi Avropa ölkələrinin narahatlığı var və alternativlər axtarışı olduqca labüddür. Doğrudur, Amerika Birləşmiş Ştatları Avropaya qaz nəqli ilə bağlı yeni rəqəmlər səsləndirir. Ancaq nəzərə almaq lazımdır ki, nə bu, nə də Əlcəzair, Qətər və Birləşmiş Ərəb Əmirliklərindən qaz nəqli ilə bağlı təklif olunan planlar hələ ki plandır və Avropanı ən azı bu qış isitməyəcək. Belə halda Azərbaycan şübhəsiz alternativ kimi və etibarlı tərəfdaş kimi özünü təsdiq etmiş bir müttəfiq kimi görünür və artıq TAP vasitəsilə, Cənub Qaz Dəhlizinin sonuncu segmenti olan TAP vasitəsilə 2020-ci ilin sonundan etibarən Avropa Azərbaycan qazını alır. Ancaq indiki şərtlər altında bu həcmin artırılması olduqca zəruri görünür və bu istiqamətdə addımlar atılır. Ötən ayın əvvəllərində biz Yunanıstan-Bolqarıstan interkonnektorunun açılışına şahidlik etdiyi bu interkonnektor Bolqarıstana Yunanıstan vasitəsilə daha böyük həcmdə qaz almağa imkan verirdi və indi Albaniya üçün də daha artıq qaz TAP vasitəsilə almaq və eyni zamanda onu tranzit ölkə kimi digər Balkan ölkələrinə ötürmək məqsədi belə görünür ki, vardır. Dövlət başçılarının mətbuat konferansında bu məsələ də nəzərdən keçirildi. Eyni zamanda Albaniyanın bir sıra istiqamətlər üzrə potensialı var. Məsələn, qaz-neft sahəsi üzrə Albaniyanın müəyyən qədər ehtiyatları var, ancaq onun hasil olunması ilə bağlı SOCAR-ın təcrübəsi indi Albaniya üçün maraqlı görünür. Eyni zamanda turizm, nəqliyyat dəhlizi kimi Azərbaycanın potensialı və həkimçilik sahəsində eyni zamanda Albaniyanın müəyyən təcrübəsi var, çünki ərazisinin təxminən 1/4-i həkimçilik üçün yararlıdır. Əhalisinin 50-60% həkimçilik sahəsində çalışır və bu istiqamətdə də əməkdaşlıq perspektivləri görünür. Hazırda SOCAR eyni zamanda SOCAR Balkans şirkəti, törəmə şirkəti vasitəsilə Albaniyada paylayıcı şəbəkələrə maraq göstərir və bu istiqamətdə də əməkdaşlıq mümkündür. Ümumiyyətlə, Azərbaycanla Albaniyanın iki tərəfli əlaqələri və beynəlxalq təşkilatlar çərçivəsində əlaqələri yüksək səviyyədədir. İki ölkə arasında siyasi dialoq yüksək səviyyədədir. İndi bunun iqtisadi sahəyə inteqrasiyası, bu sahədə inkişafı şaxələndirilməsi üçün imkanlar nəzərdən keçirilir və bu səfər Azərbaycan prezidentinin bugün Albaniyaya gerçəkləşən səfəri bu baxımdan demək olar ki, tarixi xarakter daşıyır. Hələlik bizdən bu qədər. Səfərin digər təfərrüatlarını yəqin ki, növbəti gün, növbəti buraxılışlarımızda daha geniş şərh etmə imkanımız olacaq. Yenidən söz sizdə. Təşəkkür edirik, Vüsal. Kiyevin mərkəzi vuruldu. Təfərrüatları Astavi Xəbərin hadisə yerindən birbaşa bağlantısında olacaq.
Birinci vice prezident Mehriban Aliyeva BMT'nin təhsil, elm və mədəniyyət təşkilatının xoşməramlı səfiri kimi fəaliyyətinə xitam verilməsi məqsədi ilə UNESCO'nun baş direktoru Audrey Azulaya məktub ünvanlayıb. Bu barədə UNESCO üzrə Azərbaycan Milli Komissiyası məlumat yayıb. Məktubda Azərbaycanla UNESCO arasında əməkdaşlığın inkişaf etdirilməsi, UNESCO'nun dəyər və prinsiplərinin irəlilədilməsi sayəsində 2004-cü ildən xoşməramlı səfir kimi fəaliyyəti dövründə təşkilatla çoxsaylı birgə layihələrin əhəmiyyəti diqqətə çatdırılıb. Bu xüsusda 2013-cü ildə Azərbaycanla UNESCO arasında imzalanmış çərçivə sazişi, müvafiq Azərbaycan-UNESCO etimad fondu, mədəni irsin qorunması, qızların təhsili, gender bərabərliyi kimi sahələrdə bir sıra ölkələrdə həyata keçirilən layihələrə dəstək və digər tədbirlər qeyd olunub. Məktubda həmçinin 30 ilə yaxın işğal dövründə Ermənistan tərəfindən Azərbaycanın mədəni irsinə və tarixi abidələrinə qarşı həyata keçirilmiş siyasət və vandallıq barədə məlumat verilib. İndiki mərhələdə vətən müharibəsi nəticəsində ərazilərimizin uzun müddətli işğaldan azad edilməsindən sonra geniş miqyaslı bərpa və bölgənin dirçəldilməsi işlərinə birinci vitse prezidentin aktiv cəlb olunduğu və xüsusi rolu nəzərə alınaraq onun UNESCO-nun xoşməramlı səfiri vəzifəsini yerinə yetirməsinin imkan xaricində olduğu vurğulanıb. Qeyd edilənlərlə əlaqədar Ermənistanın işğalı nəticəsində Azərbaycanın mədəni irsinə dəyən zərərin qiymətləndirilməsi məqsədi ilə işğaldan azad olunmuş ərazilərə UNESCO missiyasının tezliklə təşkilinə ümid ifadə olunub. Müraciətdə Azərbaycanın bundan sonra da UNESCO-nun təməl prinsiplərini qoruyub saxlayacağı, təşkilatla əməkdaşlığın inkişafını təşviq edəcəyi diqqətə çatdırılıb. 30 illik işğal dövründə beynəlxalq təşkilatlar Ermənistanın Azərbaycana qarşı hərbi və mədəni vandalizminə səssiz qaldılar və həmin təşkilatlardan biri də dünya mədəni irsinin qorunması istiqamətində fəaliyyət göstərməli olan UNESCO-dır. Azərbaycan bu təşkilatın dırnaqarası fəaliyyətinə qiyməti elə mədəni şəkildə də verdi. Birinci vitse prezident Mehriban Aliyevanın UNESCO-nun xoşməramlı səfiri kimi fəaliyyətinə xitam verilməsi məqsədi ilə qurumun baş direktoruna ünvanladığı məktub UNESCO-nun Azərbaycana münasibətdə sərgilədiyi ikili yanaşmaya bir diplomatik dillə etirazdır. Beləcə, UNESCO Azərbaycan kimi etibarlı tərəfdaşı itirmiş oldu. Birinci vitse prezident Mehriban Əliyevanın xoşməramlı səfir kimi 18 illik fəaliyyəti dövründə Azərbaycan-UNESCO əlaqələrinin inkişafı, bir sıra ölkələrdə mədəni irsin qorunması istiqamətində verilən dəstəyə rəğmən, qurumun Azərbaycanın çağırışlarına reaksiya verməməsi göz qabağındadır. Uzun illərdir UNESCO Azərbaycana qarşı ikili yanaşma sərgiləyir. Ermənistanın Azərbaycana qarşı təcavüzü nəticəsində tarixi mədəni irsimizin məhv edilməsi və təhqir olunması məsələsi qurumun rəhbərliyinin diqqətinə dəfələrlə çatdırılıb. Edilən cinayətlər barədə mütəmadi məlumat verilib. Buna baxmayaraq, son 30 ildə Azərbaycanın mədəni irsinə dəyən ziyanın qiymətləndirilməsi məqsədi ilə qurum həmin ərazilərə missiya göndərilməsindən yayınıb. Bugünə qədər UNESCO-nun bütün işlərində, bütün çağırışlarında Azərbaycan həm maddi, həm mənəvi iştirak edib, lakin bu gün Azərbaycanın haqq işində, ədalət işində və yeni quruculuq istiqamətində işğaldan azad olunmuş ərazilərdə aparılan böyük qayıdış planının həyata keçirilməsində mədəni abidələrimizin bərpası, irsimizin qorunub saxlanması istiqamətində UNESCO-nun görəcəyi işlərin görməsi olduğunu, dəvətini qəbul etməməsi kimi məsələlər narahat edir. 30 il haqsızlığa susan UNESCO vətən müharibəsində qazandığımız qələbədən sonra Azərbaycanın güya bəzi abidələri dağıtmaq barədə Ermənistanın iddialarını əsas götürərək missiyanın göndərilməsi istiqamətində canfəşanlıq etdi. Bu dəfə də Azərbaycanın xoşməram nümayiş etdirərək missiyaya razılıq verməsinə baxmayaraq, səfərin təşkil olunacağı ərazilərin kimə məxsusluğu barədə Ermənistanla yaranan fikir ayrılıqlarını bəhanə gətirdi. Son dövrlər Azərbaycana qarşı bir tərəfli mövqe Fransa əsilli baş direktorun dırnaqarası fəaliyyəti ilə əlaqələndirilə bilər. Çünki hələ 2005-ci ildə baş direktor Koichiro Matsura dövründə UNESCO ən azından Azərbaycanın çağırışlarına reaksiya vermiş, təşkilatın hesabatında missiyanın göndərilməsinin mümkün olmadığını bildirmişdi. Hazır ki, baş direktor Audrey Azoulay'ın yanaşmalarının təməlində isə Fransanın ölkəmizə qarşı həyata keçirdiyi qarayaxma kampaniyasının və ziddiyyətli mövqeyinin dayandığı istisna olunmur.
UNESCO'da rol olan bəzi Avropa ölkələrinin, xüsusilə Fransa və Fransa müttəfiqlərinin də biz açıq şəkildə ayaq izlərini görürük. Məhz bu cür addımları vaxtı ilə Amerika Birləşmiş Ştatları Prezidenti Trump UNESCO'dan çıxmışdı və xatırlayırsa onun ümumiyyə fonunu kəsmişdi. Məhz düşünürəm ki, bu cür addımlardan sonra da Azərbaycan və ola bilsin daha bir neçə ölkədə bu cür tək tərəfli, qərəzli mövqeyini gördükdən sonra UNESCO sıralarını tərk edə bilər. Azərbaycanın uzun illər UNESCO'nun işinə verdiyi töhfə təşkilatın imicini artırıb. Ölkəmiz təşkilatın həyata keçirdiyi layihələrdə mühüm rol oynayıb. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın xoşməramlı səfir vəzifəsindən imtinasından sonra münasibətlərdə şübhəsiz ki, itirən tərəf məhz UNESCO olacaq. Sabir Bilalov, Rüstəm Mikayılzadə, AzTV Xəbər. İranda etirazlar səngimir. Dünya ölkələri də İrana qarşı təzyiqləri artırır. Təfərrüatları AzTV Xəbərdə. Fransa Senatının qarşısında Azərbaycan əleyhinə qətnamənin müzakirəsinə etiraz olaraq aksiya keçirilib. Soydaşlarımız ədalət tələb edirik. Terrorizmə yox deyirik. Senat ədalətli olmalıdır. Cənubi Qafqazda sülhün bərqərar olması üçün Fransa neytral olmalıdır. Erməni terrorizminə son qoyun, erməni yalanlarına uymayın kimi şüarlar səsləndiriblər. Və indi Parisə bağlanırıq. Fransada yaşayan diaspor fəalımız, aksiyanın təşkilatçılarına olan Zaur Sadıq bəyli aksiya barədə bizə ətraflı məlumat verəcək. Hər vaxtınız xeyir olsun Zaur bəy, eşidirik sizi. Axşamınız xeyir. Bugün Azərbaycan Fransada icması senatın qabağında aksiya keçirdi. Həmin aksiyada çox sayılı soydaşlarımız Fransanın digər müxtəlif yerlərdən, bir də Avropadan Parisə gəlmişdi və senatın qabağında biz aksiya keçirmişdik. Həmin aksiyada çıxışlar oldu və həmin aksiyada biz bugün Fransa senatına baxılacaq qətnaməsində pislədik və əsas argumentləri iclasdan sonra, mitinqdən sonra senatın prezidentinə təhvil elədi, onun bürosuna aparıb, onu qeydiyyatdan keçirdik. Nə üçün biz həmin bu qətnamə əleyhinəyik? Çünki həmin cənab rayon və bir neçə senatorların həmin bu qətnamədə çox sayılı yanlış məlumatlar var. Senatorları və Fransa deməli əhalisini, Fransa xalqını yalana aparan yanlış məlumatlarla dolu bir qətnamədir. Həmin qətnamədə göstərilir ki, Azərbaycan Laçın dəhlizi güya tutub ki, Azərbaycan Ermənistana təcavüz edib, Azərbaycan Ermənistan torpağını zəbt edib və Fransa hökuməti çağırır ki, Azərbaycandan neft və qaz almasın. Həmin bu bütün bu argumentlər yanlış argumentlərdir. Ancaq erməni lobbisinin Fransada Azərbaycana qarşı siyasətidir. Mən çoxdan bunu demişəm. Bir dəfə də deyirəm ki, erməni lobbisinin Fransada yeganə məqsədi var. Fransanın Azərbaycanla münasibətləri pozmaq və gətirmək ki, Fransa-Azərbaycan diplomatik münasibətləri qırılsın. Çünki məncə erməni lobbisinin deməli məqsədi ondadır ki, Fransanın əlləri azad olsun və ha vaxtsa Fransa hansısa qondarma bir rejimi haradasa tanısın və Azərbaycan düşmən bir ölkə kimi olsun. Biz də bunları hamısını dərk eləyərək, başa düşərək həmin aksiyada etirazımızı bildiririk və tələb edirik ki, senatda açıq deməli sorğu keçirsin və biz də həmin sorğuya dəvət olunaq və həmin sorğuda sözümüz deyək. Çünki lazımdır başa düşmək ki, senat Fransada böyük bir institutdur və həmin bu institut debatlar üstündə asılıdır. Halbuki bugün debat yoxdur. Bir tərəfli debatda ancaq ermənilər, erməni pərislərinin tərəfindən və bu da doğru deyil, bu da yaxşı deyil Fransa üçün, Fransanın institutları özü üçün. Ona görə də biz bir Azərbaycanlı kimi, biz bir Fransa vətəndaşı ki, bizim həmin o hüququ var, Fransa konstitusiya bizə həmin bu hüququ ver və biz tələb eləmişik senatdan ki, rəsmi görüş keçirsin və də rəsmi sorğu keçirsin və biz həmin sorğuda gələk, öz sözümüzü deyək və Fransa senatında, Fransa ictimaiyyətin içində həmin məsələyə qarşı debat yaransın ki, həmin debatda biz də sözümüzü deyək, qarşı tərəf də sözünü desin. Halbuki bugün həmin debat yoxdur və bu da gələcək üçün yaxşı deyil və yenə də deyirəm, qətnamə Azərbaycan üçün, Azərbaycan-Fransa münasibətləri daha da körləyir və bu da Fransada bunu başa düşməlidirlər. Təşəkkür edirik Zaur bəy və qeyd eləyək ki, bir qədər əvvəl aldığımız məlumata görə qətnamə qəbul olunub.
Türkiye'de törədilən terrorla bağlı həbs olunanların sayı artıb. Araştırmalar ise devam edilir. Türkiye'deki xüsusi müxbirimiz son məlumatları hadisə yerində canlı yayında çatdıracaq. Devam edirik. Rusiya-Ukrayna müharibəsi devam edir ve bir neçə saat əvvəl paytaxt Kiyev Rusiya ordusunun raket hücumuna məruz qalıb. Xüsusi müxbirimiz Amal Alışarlı elə indi Kiyevdən raketin düşdüyü ərazidən efirimizə bağlanıb. Amal, axşamın xeyir olsun. Son durumu eşidək. Buyurun. Ukraynada gün gərgin keçdi Samirə. Həm hərbi əməliyyatlar, həm də çeşitli bölgələrə hava hücumları davam edir. Paytaxt başta olmaqla gün ərzində Xarkov, Mikolayev, Odessa, Dnipro və Jitomir istiqamətlərində raketlər atıldı, partlayışlar meydana gəldi. Hava qüvvələri komandanlığı paytaxtda bir neçə raketin atıldığını, ikisinin binaya dəydiyini bildirir. Biz də bağlantımızı elə Kiyevin Peçerski rayonundan hadisə yerindən həyata keçiririk. Hər iki bina, yaşayış binasıdır, mülki infrastruktur zərər gördü. Rəsmi Kiyev miqyaslı raket hücumlarını Ukrayna dövlətinin bugün beynəlxalq müstəvidən bəyan etdiyi qətiyyətli mövqeyi ilə birbaşa əlaqələndirir. Ukrayna dövləti Rusiya hərbi birlikləri işğalda saxladıqları bölgələri tamamilə tərk etmədiyi müddətcə hərbi əməliyyatlar davam edəcək kimi bir bəyanat səsləndirdi. Ondan sonra hadisələr yüksələn xətlə cərəyan edir, inkişaf edir. Hərbi əməliyyatlar da qaldığı yerdən davam etdi. Cənub komandanlığının sözçüsü Natalya Humenyuk Qaradəniz xəttində gedən proseslərlə bağlı məlumatları çatdırır. Humenyuk'un sözlərinə görə Xersondan sonra Rusiya hərbi birlikləri Dnepr çayının sol sahilindən də qismən geri çəkilməyə başlayıblar. Təxminən 15-20 kilometrlik radiusda Rusiya qoşunları Kırım yarımadasına yaxın kəndlərə və məntəqələrə, yaşayış məntəqələrinə doğru hərəkət edib orada möhkəmlənəcəklər. Donbasda da durum kritikdir. Həm Donetskdə, həm də Luganskda üz-üzə döyüşlər davam edir. Bugün baş veren partlayışlarla bağlı daha təfərrüatlı bilgiler yəqin ki gecə saatlarında veya səhərin erkən saatlarında açıqlanacaq. Mən də sizlə bölüşməyə davam edəcəm. Gedişatı izləyirik. Hələ ki bu qədər Samirə. Təşəkkür edirik Amar. Ukraynada müharibə İndoneziyada keçirilən Böyük 20-lik samitinin əsas müzakirə mövzusudur. Samit iştirakçılarına müraciət edən Ukrayna lideri Volodymyr Zelenski 10 bənddən ibarət sülh planını açıqlayıb. Rusiyanı təmsil edən Xarici İşlər Naziri Sergey Lavrov da samit çərçivəsində bir sıra bəyanatlar verib. Dürüst deyəkəm, şanovni pani prezidenti Vidodan. Samitə video bağlantı ilə qoşulan Ukrayna prezidenti Volodymyr Zelenski müharibəyə son qoyulmasına çağırış edib. Zelenski Ukraynanın Minsk 3 kimi sazişlərin imzalanmasına razı olmayacağını vurğulayıb. Onun sözlərinə görə Kiyevin 10 bənddən ibarət öz sülh planı var. Onların arasında nüvə, ərzaq və enerji təhlükəsizliyinin təmin edilməsi, əsirlərin mübadiləsi, Ukraynanın ərazi bütövlüyünün bərpası yer alıb. Zelenski vurğulayıb ki, müharibə ədalətli şəkildə BMT-nin nizamnaməsi və beynəlxalq hüquq əsasında başa çatmalıdır. Zelenski Zaporojye Atom Elektrik Stansiyasında radiasiya təhlükəsizliyinin bərpası məsələsinə diqqət çəkib. Rusiya dərhal bütün hərbiçilərini Zaporojye Atom Elektrik Stansiyası ərazisindən çıxarmalıdır. Stansiya dərhal Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi və Ukraynalı heyətin nəzarətinə keçməlidir. Samitdə Rusiyanı təmsil edən Xarici İşlər Naziri Sergey Lavrov isə Ukraynanı münaqişənin sülh yolu ilə həlli prosesini ləngitməkdə günahlandırıb. Rusiyalı diplomat Qərbin də ünvanına ittihamlar səsləndirib. Belə ki, G20-nin qəbul edəcəyi yekun bəyannamə barədə danışarkən, Lavrov Qərbi sənədi siyasiləşdirmək cəhdində günahlandırıb. Bizim qərb əmkarlarımız hər vəclə bu bəyannaməni siyasiləşdirməyə, biz də daxil olmaqla bütün G20 adından Rusiyanın addımlarını ittiham edən ifadələr əlavə etməyə cəhd edirdi. Biz israr etdik ki, bir halda ki mövzuya mütləq toxunmaq istəyirlər, baxmayaraq ki bu heç bir halda G20-nin gündəliyinə və səlahiyyətlərinə aid deyil, gəlin dürüst davranaq və bu məsələdə fikir ayrılıqlarının olduğunu qeyd edək. Qərb belə bir ifadə əlavə etdi ki, bir çox nümayəndə heyəti Rusiyanı qınayıb. Biz isə alternativ yanaşmaların da olduğunu qeyd etdik. Bu arada G20 samiti çərçivəsində Amerika Birləşmiş Ştatları və Türkiyə prezidentlərinin görüşündə Qara Dəniz limanlarından taxılın ixracı məsələsi müzakirə olunub. Ağ Evin yaydığı bəyanatda deyilir ki, prezident Joe Biden Qara Dəniz taxıl təşəbbüsünün bərpasında göstərdiyi səylərə görə Rəcəb Tayyib Ərdoğana minnətdarlığını bildirib.
Qeyd olunur ki, dövlət başçıları Ukraynada münaqişə şəraitində taxıl sazişinin ərzaq təhlükəsizliyinin yaxşılaşdırılmasına töhfə verdiyini və bu təşəbbüsün davam etdirilməsinin vacibliyini vurğulayıblar. Sözü gedən məsələ Türkiyə liderinin Fransa prezidenti Emmanuel Macronla görüşündə də müzakirə mövzusu olub. Rəcəb Tayyib Erdoğan Avropa İttifaqının müddəti noyabrın 19-unda bitəcək taxıl sazişinin uzadılmasına yardım etməyə çağırıb. Xavər Əliyeva, Fərdə Abbasova, Xəzər Əbdüləliyev, ASTV Xəbər. İstanbulda 2 gün əvvəl törədilən terror aktı ilə bağlı təhqiqat işi genişləndirilib, həbs olunanların sayı artıb. İnsanlar isə hadisə yerinə gələrək terror qurbanlarının xatirəsinə anmaqda davam edirlər. Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu elə indi həmin İstiqlal küçəsindən bizimlə birbaşa bağlantıdadır. Hər vaxtınız xeyir olsun Yalçın, buyurun. Hər vaxtınız xeyir Samirə, İstanbulun İstiqlal Caddəsində 2 gün əvvəl törədilən qanlı cinayətlə bağlı istintaq genişlənərək davam edir. Artıq həbs edilənlərin sayı 50-yə çatıb, onların arasında bu terror aktı törədən şəxslə yanaşı bu qanlı cinayət əməlini planlaşdıran şəxsin də olduğu bildirilir. İstintaqda ifadələr artıq verilib, müəyyən olunub ki, terror edən qadın, Suriyə mənşəli qadın Türkiyəyə 4 ay əvvəl gəlib və 4 ay ərzində buradakı bir tekstil atölyesində işləyib və yaxud qalıb özünü işləyirmiş kimi gələmə verib. Bu da konspirasiya məqsədi edilib. Türkiyədə ümumiyyətlə terrorla bağlı total bir mübarizə başlanıb bu hadisədən sonra. Əvvəl də var idi, amma bu mübarizə daha da gücləndirilib. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə Tunceli'də 881 polis əməkdaşından ibarət 65 qrup tərəfindən terror təşkilatı PKK-ya qarşı geniş miqyaslı bir əməliyyat başlayıb. Eyni zamanda digər cinayət dəstələrinə qarşı bugün səhərdən 50 şəhərdə eyni zamanda əməliyyatlar başlayıb və bu əməliyyatlarda da artıq 229 nəfər yaxalanıb. Bugün gün ərzində insanlar gəlməyə davam etdi. Bu nöqtə, arxamda gördüyünüz nöqtə bir növ bir ziyarətgaha çevrilib. Siyasi partiya rəhbərləri, ictimai xadimlər, qazilər, sadə vətəndaşlar gün ərzində gəlib burada terror hadisəsini lənətləyiblər və öz həmrəyliklərini bildirirlər. Hakim Ədalət və İnkişaf Partiyasının sədri müavini Numan Qurtulmuş bugün burada çıxış etdi. Bildirdi ki, Türkiyə terror qarşısında baş əyə biləcək dövlətlərdən deyil və terror bəşəri cinayətdir. Türkiyə bu cinayətin, bu terror təşkilatının, bu terror aktının arxasındakı qüvvələri, dövlətləri diz çökdürə biləcək. Digər siyasi partiya rəhbərləri də analoji məzmunda çıxışlarla bugün buradaydılar. Və sonda yaralanlar haqqında məlumat verim. 2 nəfərin vəziyyətinin xüsusi ağır olduğunu ötən bülletenlərimizdə də bildirmişdi. Onların birinə əməliyyat olub və hələlik vəziyyəti yaxşıdır. Həkimlər terror qurbanlarının sayının artmaması üçün var qüvvə ilə çalışırlar. İstanbuldan çatdıra biləcəklərimiz bu qədər. Samirə, söz yenidən sizdədir. Təşəkkür edirik və qeyd edək hörmətli tamaşaçılar, əməkdaşımız terror aktının baş verdiyi Bəyoğlu bələdiyyəsinin sədrindən müsahibədə alıb. Ölkəsinin Azərbaycanla bütün dünyaya birlik, bərabərlik mesajı verdiyini deyən bələdiyyə sədri bildirib ki, heç kim Türkiyəni terrorla sındıra bilməz. Heç kimsə Türkiyə yüzyılını əngəlləyəməyəcək, Türkiyənin büyüməsini əngəlləyəməyəcək. Dostumuz Azərbaycanla, kardeşlerimizle bugün Kuzey Kıbrıs Türk Cumhuriyeti'nin kuruluş yıl dönümü, 39. kuruluş yıl dönümü. Türkiye yüzyılını hep birlikte inşa edeceğiz. Bu bölgede bir millet olduğumuzu, iki devlet olduğumuzu bütün dünya bilecek ve görecek. Kimse Türkiye'yi terörle terbiye edemez. Türkiye teröre teslim olacak bir ülke değil. Devam edirik. İran etiraz aksiyaları Səngimir davam edir. Nümayişlər ölkənin Rəşt, Sərdəşt, Əhvaz, Kərəc, Novşəhr və şəhərlərində daha intensiv xarakter alıb. Etirazlarda diktatora ölüm, qadın, həyat, azadlıq, İslam Respublikası istəmirik, Molla hökuməti istəmirik, uşaq qatili hökuməti istəmirik və digər şüarlar səsləndirilib. Dünya ölkələri də İrana qarşı təzyiqləri artırır. İranda etiraz aksiyalarının 61-ci günüdür və nümayişlər Səngimir. Əsasən, ali təhsil ocaqlarının tələbələri, müəllimlər və başqa təhsil işçilərinin təqib və həbslərinə, bir çox narazı tələbənin universitetdən uzaqlaşdırmalarına etirazlarını bildiriblər.
Etirazçı tələbələr universitet divarlarına öldürülən etirazçıların adlarını yazıb, onların xatirələrini yad etmək məqsədilə anti-hökumət marşları oxuyublar. Dərslərə qatılmaqdan imtina ediblər. İranda 2 aydan bəri 140 şəhərdə etirazçılar İranın idarə etmə sisteminə qarşı nümayişlər həyata keçirib və 137 universitetin tələbələri bu nümayişləri dəstəkləyiblər. Son məlumata görə baş verən niçaçlar zamanı 15.345 nəfər saxlanılıb. Onlardan 442 nəfəri tələbədir. Xarici mətbuatda da İran rejiminin etiraz aksiyalarında iştirak edən vətəndaşlara divan tutduğu ilə bağlı bir çox məqalə dərc olunub. Arab News'un məlumatına görə, İran ölkədəki uğursuzluqlarından uzaqlaşmaq üçün qonşularını düşmənləşdirir. Məlumatda o da qeyd olunur ki, İranın hal-hazırki qonşuları düşmənləşdirmə siyasəti illərdə aparılan yanlış siyasətin bir parçasıdır. Britaniyanın Yaxın Şərq Araşdırmaları Mərkəzindən bildirilib ki, Qətərin məşhur Əl-Cəzirə telekanalı İran rejiminin təzyiqinə məruz qalaraq ölkədə kütləvi etirazları işıqlandırmamağa çağırdığına dair sənəd sızıb. İran hakimiyyətinə qarşı iri miqyaslı sanksiyalar da tətbiq edilməyə başlanılıb. ABC News məlumat verir ki, Avropa İttifaqı və Böyük Britaniya İranın iki nazir və bir neçə yüksək rütbəli polis və hərbi məmuru, o cümlədən İslam İnqilabı Keşikçiləri Korpusunun üzvlərini hökumət əleyhinə kütləvi etirazların yatırılmasında rol oynadıqlarına görə sanksiya tətbiq edib. Reuters'ın məlumatına görə, Britaniyanın İran rəsmilərinə qarşı sanksiyalarının yeni mərhələsi insan hüquqlarının kobud şəkildə pozulmasına görə cavabdeh olanlara qarşı yönəlib. Avropa Birliyi İrandakı ümumxalq etirazlarına dəstək məqsədi ilə 29 İranlı şəxsi və 3 təşkilatı sanksiyalar siyasına əlavə edib. Amerika Birləşmiş Ştatları hökuməti də bəyanat yayaraq İranla danışıqlara deyil, təzyiq və sanksiyalar siyasətini davam etdirəcəklərini qeyd ediblər. İranın etirazçılara qarşı sərt tədbirləri və Rusiyaya pilotsuz təyyarələr satması Amerika Birləşmiş Ştatlarının diqqətini nüvə sazişini bərpa etməkdən yayındırıb. Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock bildirib ki, bu sanksiyalarla Avropa İttifaqı Tehrandakı İran rejiminə yeni, birmənalı siqnal göndərir. İnsan haqları bölünməzdir. Avstriya Xarici İşlər Nazirliyi bəyanat yayaraq etirazlar zamanı saxlanılan şəxslərlə bağlı verilən ölüm hökmünü şiddətlə qınayıb. Kanada hökuməti İranı terrorizm və insan hüquqlarının pozulması ilə məşğul olan bir rejim kimi qəbul edib. İnsan hüquqları müdafiəçisi Qasım Rəşid öz məqaləsində bunları yazıb. Bu dəhşətdir. İran parlamenti səs çoxluğu ilə həbsdə olan 15 min etirazçının edam edilməsinə səs verir. Qəbul edilməzdir və barbarlıqdır. Xatırladaq ki, sentyabrın 16-sında Əxlaq polis tərəfindən saxlanılan Məhsa Əmini komaya düşərək 3 gün sonra vəfat edib. Onun ölkəni ayağa qaldıran ölümü dünyada da ciddi rezonans yaradıb. İlkin Cəlilzadə, ATV Xəbər. Yenə Bakıya yağış yağır. Və yenə də problemlər yaşanır. Yol eyni yoldur. Demək olar ki, avtomobil sayı da eynidir. Yağışın yaşatdığı problemlər nə vaxt bir dəfəlik həllini tapacaq? Ölkə gündəminə dönürük. Şuşada 16 binanın istilik sistemi yenidən qurulub. Ümumiyyətlə, payız-qış mövsümünə hazırlıqla bağlı işlərinin icrası başa çatdırılıb və ölkə üzrə istiliyin verilməsi tam təmin edilib. İstilik mövsümünün başlamasına həsr olunan brifing zamanı bu və digər məsələlərə aydınlıq gətirilib. Bugündən Bakıda və bəzi bölgələrdə istilik mövsümünə start verilməklə bütün ölkə ərazisinə istiliyin verilməsi təmin olunub. İşğaldan azad edilmiş ərazilərimizdə də istilik infrastrukturunun yaradılması ilə bağlı işlər aparılır. Şuşa şəhərində artıq 7 qazaxana və 1 istilik məntəqəsinin tikintisini tam şəkildə başa çatdırmışıq. Ümumilikdə quraşdırılmış güc 8110 kilovat saatdır və 20-yə yaxın sosial obyekt hal-hazırda noyabr ayının 1-dən başlayaraq istiliklə təmin olunur. Payız-qış mövsümü üçün Azər İstilik Təchizat Açıq Səhmdar Cəmiyyətinə məxsus 564 qazanxana və 88 istilik məntəqəsi istismar edilməklə yaşayış binaları, mənzil, məktəb, uşaq bağçası, səhiyyə müəssisəsi və digər sosial və təsərrüfat obyektləri istiliklə təmin edilir. Lakin mövsümdən əvvəl aparılan monitorinqlər zamanı 214 yaşayış binası, 87 təhsil müəssisəsi və 8 səhiyyə obyektinin istilik sistemində problemlərin olduğu müəyyənləşib. Bu gün hələ ki 191 yaşayış binası, 19 təhsil və 4 səhiyyə obyektində mülkiyyətçilər tərəfindən
işlerin başa çatdırılması təmin olunmamışdır. İstənilən texniki dəstəyi göstərməyə hazırıq. Bakı Təhsil İdarəsinin rəhbəri ilə bir neçə dəfə görüşlər keçirilir, müzakirələr aparılır və bizim köməyimiz də onlara təklif olunub. Bəzi yaşayış binalarında və keçmiş məcburi köçkünlər üçün tikilib istifadəyə verilmiş çox mənzilli yaşayış komplekslərində ödəniş səviyyəsi ürək açan deyil. Bu ilin 10 ay üzrə istilik haqlarının ödəniş səviyyəsi 91,3% təşkil edib. Ötən il qurumun qaz sərfiyyatında borclarına gəlincə bildirildi ki, bu borc artıq tam ödənilib. Eyni zamanda qazanxanaların rəqəmsallaşdırılması ilə bağlı işlər aparılır. Maliyyə, satın almalar, insan resursları, abonent və müştəri xidmətləri, çağrı mərkəzi kimi vacib funksiyaların rəqəmsallaşdırılmasına başlanılıb. Bundan bağlı pilot layihə olan sayğaclaşmanın icrasına başlanılıb. İlkin mərhələdə qeyri-əhali istehlakçılar üçün 50-yə yaxın sayğacın quraşdırılması planlaşdırılır. Nuray Mustafa, Xalid Əliyev, ASTV Xəbər. Bura Bakıdır, yağışlı Bakı. Elə yağış demişkən, yağış yağır, rəqs eləyir, gür damlalar. Görünür, Mikail Müşfiq bu misraları yazanda yağış Bakıda daha romantik ab-hava yaradırmış. Əks təqdirdə bugün də yağışın yağmasını paytaxt sakinləri elə həmin coşğu ilə qarşılayardılar. Bəli, dünəndən yağan yağış Bakıda yenə də bir sıra çətinliklər yaratdı. Elə şehirdə deyildiyi kimi, dönmələrdə, durana bax, qaçana bax. Əməkdaşlarımız da şəhərin müxtəlif ərazilərində çəkiliş apararaq vəziyyəti müşahidə ediblər. Biz də sujetə baxaq. Dünən axşam saatlarından başlayan yağış şəhər yollarında yenə də çətinlik yaratdı. Yol eyni yoldur. Demək olar ki, avtomobil sayı da eynidir. Bəs yağışlı havalarda tıxacların bu qədər çox olmasına səbəb nədir? Avtobus dayanacaqlarında uzun müddət qalıb yağışda istanmamaq üçün. Hər kəs çalışır ki, maksimum dərəcədə öz fərdi avtomobillərindən istifadə eləsin və yaxud da taksi sifarişləri eləyirlər. Şəhərin bir xeyli küçələrində, prospektlərində göl məsələləri var, su yığınları var. Həmin göl məsələləri, su yığınları səbəbindən avtomobilləri yüksək sürətlə idarə etmək mümkün deyil. Aşağı düşdüyünə görə də tormozlanma çətinləşir, manevrləri daha asta, daha rəvan eləmək lazımdır. Yollarda yaranan su göl məsələləri ilə bağlı müvafiq tədbir görülüb. Pik rejimdə çalışır. Yəni demək olar ki, bütün nasos stansiyaları biz nasos stansiyalarımızda bütün aqreqatları qoşmuşuq və yaranan yağış tulan sularını kənarlaşdırır. Sadəcə Bakı ətrafı Zavratdan, Sulutəpədən, sonra Biləzərdən, Məhəmməddən bizə müraciət daxil olduq ki, hansı ki həmin ərazilərdə suların yığılması halı baş verib və bizim mütəxəssislər bildirdilər ki, həmin ərazilərdə bu günləri bizim yağış kanalizasiya infrastrukturu qurulmayıb. Maraqlıdır ki, yağışlı havalarda taksi qiymətlərində də artım müşahidə olunur. Bu yerdə yağış bolluq bərəkət rəmzidir kəlamı lap yerinə düşür. Taksi sifariş edirəm. Əsasən yağışlı günlərdə daha çox qiymət artımı olur, nəinki günəşli havalarda. Yağışlı havalarda günü-gündən taksilərin qiyməti artır. Elə olub ki, mən eyni bir yerə neçə gün, yəni dalba-dal getmişəm. Qiymətlər müxtəlif olubdur. Taksilər məsələn 2 manata gedilən yolu eləyirlər 4 manata, 2 qat qaldırırlar. Yağışlı havada aidiyyatı qurumlar sürücülərə sürət həddini minimuma endirməklə bağlı xəbərdarlıq edib. Şəhərlər arası gediş-gəlişdə də avtomobil sahiblərinə ehtiyatlı olmaları tövsiyə edilir. Ara məsafəsini normadan artıq saxlamalı, avtomobilin şəsilənlərinin, xarici işıq cihazlarının səhz vəziyyətli olmasına, eləcə də dövlət qeydiyyat nişanının təmizliyinə nəzarət etməli və yağışın yağması nəticəsində yaranan göl məsələlərdən keçərkən ehtiyatlı olmalı, ətrafdakı insanları da nəzərə almalıdırlar. Sinoptiklər isə sabahdan havaların sabitləşəcəyini proqnozlaşdırırlar. Ayşən Cümşudova, Niftula Məmədli, Bağır Kərimov, ASTV Xəbər. Davam edirik. 44 günlük vətən müharibəsində şəhid olmuş qəhrəmanlarımızın ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə dəstək layihələri davam edir. Bugün daha bir neçə şəhid ailəsi və müharibə əlilli mənzillə təmin olunub. Şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə daha 50 mənzil təqdim edilib. Mənzillər Mənzil İnşaatı Dövlət Agentliyinin Hövsan yaşayış kompleksində yerləşir. İslam BMP sürücüsüydü, Suqovşan istiqamətində şəhid olubdu. Əli Tərtər Talış istiqamətində şəhid olubdu. Əli də manqa komandiri idi. Evə görə də minnətdarımı bildirirəm. 2 otaqlı ev verilib. Təşəkkür edirik prezidentimizə. Şəhid ailələrini yaddan çıxartmadığına görə dövlətin sosial
yardımlarıyla da təmin olunmuşuq. Evimiz yox idi, evlə təmin elədi, iki otaqlı ev mənzillə təmin eləyibdi. Dövlətimiz çox sağ olsun. Ölkə başçısının göstərişi ilə reallaşdırılan sosial dəstək proqramı çərçivəsində artıq 119 min şəhid ailəsi və müharibə əlili olan şəxsə 249 min sosial dəstək yönümlü xidmət göstərilib. Bu qrupdan olan şəxslərin mənzillə təminatı proqramı 5 dəfə artırılıb. 4050 mənzil artıq təqdim olunubdur. Ötən müddət ərzində isə 13 mindən artıq mənzil və fərdi evlər şəhid əllərimizin, müharibə əllərimizin istifadəsinə verilibdir. Cari ildə planımız 1500 belə mənzil və fərdi evin verilməsidir. 367 hərbçimizə 382 yüksək texnologiyalı müasir protezlər təmin olunmuşdur. 1700 müharibə əlimiz 28 mindən artıq reabilitasiya vasitəsilə təmin olunmuşdur. Müharibə ilə əlaqədar əlili olan şəxslərin avtomobillə təminatı tədbirləri də davam edir. Postmüharibə dövründə müharibə ilə əlaqədar əlili olan şəxslərə 300-dən çox, ümumilikdə ötən dövrdə 7500-dən artıq avtomobil təqdim olunub. Səkinə Bababəyova, Qəhrəman Məmmədov, ASTV Xəbər. Belə saatın əsas xəbərlərini təqdim etdik. Bir qədər sonra Elnar Məmmədlinin təqdimatında əsas məsələ verilişi efirdə olacaq. Sağ olun, sağlıqla qalın.